is a very acute hemorrhage. Çox kəskin qanaxmadır bu. And it's called an epidural hemorrhage. Buna epidural qanaxma deyilir. And you also see compression of the brainstem and some shift of the brain to the right side. Həmçinin beyin kötüyünün kompressiyası və sağa doğru deviyasiya izləyirik. Typically, the epidural hematomas do not cross the sutures because the dura is fixed to the skull, but it can cross the midline. Tipik olarak onu deyə bilərəm ki, epidural hematomalar tikişi keçmirlər, lakin onlar orta xətti keçə bilərlər. In a case like this, immediately the neurosurgeon has to be warned. Belə bir halın rastlaşdıqca çox təcili olaraq neyrocərrahlara müraciət etmək lazımdır. Epidural hematoma is an arterial bleeding. Epidural hematoma arterial qanaxmalara aiddir. Last time I just had to touch it. This one. Here you see another epidural hematoma. Digər bir hematoma görürük. With a frontal fracture. Həmçinin sınıq xəttini görə bilərik. This is an epidural hematoma that crosses the midline. Bu orta xətti keçən epidural hematomalara aiddir. This is a bit about the anatomy. Biraz anatomiyadan danışaq. Actually, there is no epidural space. Əslində normal olaraq epidural sahə mövcud deyildir. But the dura will be stripped off the skull. Lakin epidural qanaxmalar zamanı dura bir qədər beynin daxilinə doğru çəkilir. So the hematoma makes its own space. Və beləliklə hematoma özü üçün yer açır. Right under the dura, we see the arachnoid. Dural qatının həmən altında biz hörümçək toruna bənzər qişanı görürük. Between the dura and arachnoid, there is also no space normally. Həmçinin bu sahələrdə normal halda heç bir sahə mövcud deyildir. But this is the place where the so-called subdural hematomas exist. Lakin subdural hematomalar zamanı bu sahəyə yenə qan izləndir. And then you have the third kind of bleeding. Üçüncü bir qanaxma növü. And it is inside the arachnoid space. Hörümçək toruna bənzər qişanın içində bir qanaxma növüdür. We call that the subarachnoid. O subarachnoidal qanaxma deyilir. This is another case. İkinci bir hadisə. Also a young person with an accident. Həmçinin cavan bir adam yenə motosiklet qəzası ilə. Here you see a typical subdural hematoma. Burada isə biz tipik subdural hematomanı izləyirik. Subdural hematomas can cross the sutures. Subdural hematomalar tikişlərə keçə bilər. But they cannot pass the dural attachments. Lakin dural asmalara onlar keçə bilir. This is also quite an emergency case. Bu da həmçinin təxirə salınma hallara aiddir. Because you see severe compression of the brain. Həmçinin baş beynin mülayim dərəcədə kompressiyasını izləyirik. And you see that the right ventricle is dilating. Sağ mərkəzin genişlənməsini də görə bilərik. So subdural hematomas are between the dura and arachnoid. Subdural hematoma dura və arachnoid arasında olur. Most of them are subacute, but sometimes they can be acute. Çox vaxt kəskin və yarım kəskin ola bilir. As I told, they can cross the sutures, but not the dural attachments. Bayaq qeyd etdiyimiz kimi tikişlərdən keçə bilir. Especially in elderly persons, not a real significant trauma is needed. Və bir qədər yaşlı insanlarda travma olmadan da bu qanaxmalar izlənilə bilir. And the subdural hematoma is a venous. Venoz qanaxmalara aiddir. What can be a very big problem and which is life-threatening. Belə bir hal isə böyük bir problemdir və bu həyati göstərişdir. That is herniation of brain. Beynin yırtığı deyirik buna.
can have herniation under the falx. Falx'ın altında görevleri. And you can see it through the tentorium. Tentoriumun üstüne ve altına görevleri. Here, with this arrow, you see that the temporal lobe is going through the tentorium. Hem oklarla gösterdiğimiz halde temporal payın tentoriumun altına kesmeni görürüz. And the problem there is that also the brainstem is being compressed. Həmçinin bu zaman beyin kötüyündə kompresiyası mövcud olur. You must consider the falx and tentorium. Falx və tentoriumu yaxşı bilməliyik çünki They act like knives on the brain tissue. Bıçaq. Onlar beyin toxumasını bıçaq kimi keçir. This is also, this patient is being operated on. Bu gördüğünüz pasiyent əməliyyat olunmuşdur. And post-operatively, you see an infarction. Əməliyyatdan sonra infarkt sahəsi izləyə bilirik. So we think that is because of the severe compression on the brain tissue. Biz bunun beynin kompresiyası ilə əlaqələndirdik. Here we see another complication of an operation. Digər bir əməliyyatın başqa bir ağırlaşmasını görürük. On the left side you see a very, very acute epidural hematoma. Solda biz kəskin epidural hematoma görürük. You can see that because it's not so dense on the CT. Kompüter tomografi müayinəsində onun densitəməli göstərisi o qədər də fərqlənmir. So the patient was operated immediately. Təcili olaraq əməliyyata götürülmüşdür xəstə. And as a complication from the operation, you see a subdural hematoma at the other side. Əməliyyatın fəsadı olaraq sağ tərəfdə biz subdural hematoma izləyirik. Another case is also a trauma. Bu halda da travma baş vermişdir. And here you see air in the skull. Beyin daxilində havaya rast gəlirik biz. The air is not such a problem because it will resorb in a few days. Hava o qədər də problem deyil çünki bir neçə gün ərzində o yerində sorulacaqdır. And the air is caused by the fractures on the skull base. Kəllə əsasının sınıqları nəticəsində bu hava gəlib orada izlənir. But as a complication, you can have a permanent fistula. Ağırlaşma olaraq daimi fistula baş verə bilər. And I've got two examples of fistula. Fistulanın iki nümunəsini göstərirəm mən sizə. So this patient is losing cerebrospinal fluid from the nose. Alttaki şəkildə gördüyünüz pasiyent burundan beyin orada beyin mahiyyəsini itirir. And MRI is a great technique to analyze that. Bunun analiz etmək üçün MRT çox bizə kömək olur. Here we have another case. Başqa bir xəstə. This is a so-called hypertensive hemorrhage. Bu xəstə yüksək təzyiq nəticəsində beyinə qansızma baş vermişdir. Of course, you need hypertension to have hypertensive hemorrhages. Hipertensiv qanaxmaların kriteriyaları var ki, birinci növbədə təzyiqin yüksək olması. Normally, the patient is a bit older than 45 years most of the times. Yaşın 45-dən yuxarı olması. And typically, you see most of the hypertensive hemorrhages in the basal ganglia thalamus and sometimes pons to cerebellum. Belə qanaxmaların tipik yerləri mövcuddur ki, onlar 60% əlavə bazal qanglia, talamus, pons və beyincikdə olur. You have a lot of other causes of hemorrhages in the brain. Beyinə qanaxmaların bir sıra digər halları var ki, Like arteriovenous malformations, arteriovenous malformasiya, or cardiomyopathy. kavernoz angioma. These are just a few examples. Bunlar sadəcə bir neçə misallardır. But you usually see them in younger patients.
Lakin biz bunları daha cavan xəstələrdə müşahidə edirik. You can have other causes like post-infarction. Digər hallar infeksiyadan sonra, infarktdan sonra or a hemorrhage caused by a tumor. Törəmələr nəticəsində baş verən qalxmalar. And amyloid angiopathy. Amyloid angiopatiya. I'll show you one picture. Amyloid angiopatiya ilə bir şəkil göstərəcəm sizə. This is very typical for amyloid angiopathy. Çox tipik bir görüntüdür bu. So if you remember this the rest of your life, you can make a appropriate diagnosis. Belə şəkil gördükdə bu diaqnozu siz deyə bilərsiniz. The black dots are actually caused by iron deposits. Qara nöqtələr dəmir depozitləri nəticəsində əmələ gələn görüntülərdir. Bu MRT görüntüsüdür. Yeah, this is a T2 weighted gradient echo, which is very sensitive for those iron deposits. Belə dəmir yığıntıları üçün T2 rejimlər daha əlverişlidir. I have another case. Digər bir xəstədə This patient had a sudden onset of headache and alteration of consciousness. Bu xəstədə qəfil baş ağrıları və huşun itməsidir. Here you see typically a lot of blood in the arachnoid spaces. Arachnoid sahədə tipik olaraq çoxlu miqdarda qan izləndi. So this is a very big subarachnoid hemorrhage. Beləliklə bu çox böyük subarachnoidal qanaxmalardır. The most subarachnoid hemorrhages are traumatic. Bir çox hallarda bu travmatik olur. And sometimes they are spontaneous. Bəzi hallarda isə qəfil baş verir. Then you have to think of a ruptured aneurysm. Belə hallarda biz partlamış anevrizm haqqında fikirləşməliyik. Sometimes it is very difficult to discriminate. Bəzən bu səbəbi tapmaq çox çətin olur. Because if you find an unconscious patient on the floor, Çünki biz yerə yıxılmış bir xəstə görsək, with a hemorrhage like this, belə bir qanaxma ilə, sometimes you don't know if it is spontaneous or not. belə halda biz spontan və ya nəyəsə əlaqələr olduğunu bilməyə bilərik. You must be very quick with the CT. Kompüter tomoqrafiyanı çox təcil etmək lazımdır. Because if you wait for a week, Çünki bir həftə gözləsək, then 90% of the blood will be resorbed. 60-90% geri sorulacaq. When the patient has a spontaneous subarachnoid hemorrhage, Əgər xəstədə spontan subarachnoidal qanaxma varsa, this is our flow diagram to treat and diagnose. bu diaqnoz və müalicə üçün yaradılmış bir alqoritmdir. Then we have to do an angiography. Angiografiya da edə bilərik. And this, for example, is a ruptured aneurysm of the anterior communicating artery. Ön əlaqələrimizdə arteriyanın anevrizmasında olan partlamanı görürük. Here is another example of angiography and CT, where it shows an aneurysm on the middle cerebral artery. Angiografiya və kompüter tomoqrafi angiografiyasında orta beyin arteriyasının anevrizmasını görürük. Case number 6. 6-cı xəstə. It looks normal, Adi baxışla normal görünür. but if you look carefully at the first picture, Birinci şəklə diqqətlə baxsaq, you see a white artery. ağ bir arteriya izlənilir orada. That is the middle cerebral artery, Orta beyin arteriyasıdır. and we call that the white artery sign. Ağ arteriya əlaməti adlandırılır. Actually, this patient has an infarction, Bu xəstədə əslində infarkt var. but it is not yet visible in CT yet. KT-dən isə hələ bunu izləmək mümkün deyil. Then after some time, some hours, Bir
can see subtle changes in the brain tissue. Beyin toxumasında qəfil dəyişikliklər görə bilərik. Differentiation between grey and white matter disappears. Ağ və boz maddə arasında fərq itir. In a good time you get some edema. Bəzən bir neçə müddət sonra ödemə əmələ gəlir. And the density of the brain tissue drops. Və beyin toxumasının sıxlığı itir. You have to be quick to make diagnosis. Belə hallarda diaqnozu qoymağı tələsmək lazımdır. Because we want to save brain tissue from dying. Çünki beyin toxumasını nə qədər xilas edə bilsə, o qədər yaxşı. At the moment of infarction, İnfarkt zamanı the central part is not revivable anymore. o mərkəzi isə geriyə dönməz dəyişikliklər baş verir. And then you have a zone around the infarcted area. İnfarkt zonasının ətrafında bir sahə daha da vardır. We call that the penumbra. Buna penumbra deyilir. And that is the tissue which is still alive but at danger. Bu toxumalar həm hələ ki sağdır, ancaq təhlükə altındadır. You can do thrombolysis in this case. Trombolizdən həm istifadə edə bilərik bu zaman. But you have to do it within 3 hours after onset of the signs. Bu əlamətlərin baş verməsindən ən uzağı 3 saat müddətinə bunları etmək lazımdır. So I have it here in a scheme. Daha bir sxem görürük. Oh, can I? What is the goal of our imaging? Bizim məqsədimiz nədən ibarətdir? Only to exclude other pathology. Digər patologiyaları inkar etmək and also to be sure there is no hemorrhage. Və qanatmanın olub-olmasını göstərmək. And also to exclude a tumor. Həmçinin törəmələri inkar etmək. Oh, I missed a slide, I think. So, can you do it one way? Yeah. There are some risks with thrombolytic therapy because you should not do it when the infarction is more than 1/3 of the cerebral media area. Deməli, müalicə zamanı ehtiyatlı olmaq lazımdır, çünki müalicənin özündə də bəzi göstərişlər vardır. When there are hemorrhages, you should not do it at all. Əgər qanatma hal-hazırda varsa, bunu da həmçinin müalicə etmək olmaz. But there are other complications. Bir sıra digər ağırlaşmalar var ki, you should never give thrombolytic therapy. Trombolitik terapiyə başlamaq olmaz. When a patient just had an operation, surgery. Əgər əməliyyat varsa. So you mustn't only look at the brain. Yalnızca baş beyinə baxmaqla kifayətlənməyin. So you must know everything about the patient. Xəstə haqqında digər məlumatları öyrənməyə çalış. And I saw once a very severe complication. Bir dəfə çox ağır bir ağırlaşma görmüşdüm. Of a patient who had an epidural catheter. Epidural kateterlə bir xəstədə. And got a hemorrhage after thrombolytic therapy. Trombolitik terapiyadan sonra qanatma baş vermişdir. So the fast track is the stroke fast track. You have to do a plain CT scan within 3 hours. İlk növbədə ilk 3 saat ərzində nativ kat etmək lazımdır. And also start thrombolytic therapy within 3 hours. Həmçinin bu müddət ərzində trombolitik terapiyə başlamaq lazımdır. Here we see a late CT scan. Biz burada belə gecikdirilmiş kompüter tomoqrafi şəkli görürük. This is a large infarction of the total cerebral median area. Beynin böyük bir hissəsini əhatə edən infarkt zonasını görürük. Normally the symptoms get clear. Normal halda simptomlar after 24 hours. 24 saatdan sonra simptomlar tam özünü göstərir. Now I'll tell you something in a nutshell about infections. Bəzi infeksiyon xəstəlikləri zamanı radioloji
məsələlərdən danışacağıq. What is our role in infections? I have a couple of them written down. İnfeksiyalar zamanı bizim rolumuz nədən ibarətdir? So it is, our role is limited. Bizim rolumuz çox sınırlıdır. But we are very important to diagnose an epidural abscess. Lakin epidural abseslər zamanı bizim diaqnozumuz çox vacibdir. A fast diagnosis can save a life. Bəzən biz xəstənin həyatını qurtara bilərik. So always look at the frontal and sinus and petrosal bone. Həmçinin frontal sinsora və əsas suniyə baxmaq vacibdir. That can be the origin of epidural abscess. Epidural abseslərin səbəbi oradan ola bilər. In meningitis, Meningitlər zamanı imaging is really to exclude other pathology. radioloji olaraq biz digər patologiyaları inkar etmək üçün lazımdır. Actually, 50% of the CTs are MRIs. Və deyə bilərəm ki, çəkilən şəkillərin 50%-i Doesn't show anything of meningitis. meningitə bağlı heç bir dəyişiklik göstərmir. Meningitis is actually diagnosed by the microbiologist. Əslində meningit mikrobiologlar tərəfindən təsdiqlənməlidir. And we have other entities Digər patologiyalar like the cerebritis and encephalitis, ensefalit və serebritlər, by viruses or bacteria, virus və bakteriya mənşəli, and mostly the MRI findings are quite aspecific. MRT və KT şəkillər çox vaxt spesifik olur. The abscess, Abseslər isə there is always a problem between discriminating between tumor and abscess, həmişə törəmələr və absesləri fərqləndirmək çətin olur. but we are lucky to have diffusion-weighted imaging, Lakin son zamanlar difüzyon rejimlərdən istifadə etməklə bunu asanlıqla fərqləndirmək olur. because that is very important to discriminate between both. Bayaq dediyimiz kimi bu ikini fərqləndirmək çox vacibdir. Also, the clinical signs in an abscess Abseslər zamanı klinik informasiya da vacibdir. are not so clear as well. Lakin onlar da həmişə dəqiq olur. Only 50% of the patients with a brain abscess have fever. Beyin absesi təsdiqlənmiş xəstələrin yalnız 50%-də temperatur müşahidə olunur. In the contrary to abscesses in the abdomen, Qarın boşluğunda olan abseslərdən fərqli olaraq, you will never see air in a brain abscess. beyin abseslərində heç hava müşahidə olub etməyəcəksiniz. Air bubbles in the abdomen is diagnostic for abscess. Qarın boşluğu zamanı isə havanın olması absesin diaqnozu bir qədər dəqiqləşir. And also the cerebrospinal fluid Həmçinin beyin onura beyin mayəsi can be free of bacteria, bakteriyalardan təmiz ola bilər. so that is helpful either. Bu da bizə əlbəttə kömək etmir. We must know our place as radiologists. Bizim radiolog kimi bizim rolumuzdan danışacağım. Sometimes we are of great value, Bəzən biz çox lazımıq, sometimes we can save a life, bəzən biz insan həyatı qurtara bilərik, sometimes we can only exclude pathology, bəzən biz digər patologiyaları inkar etmək üçün lazımıq, and sometimes we are completely worthless. bəzən isə bizim o qədər də ehtiyac olmur. Thank you for your attention. Diqqətinizə görə minnətdarım. Okay.